oktyabr ayında hərbi səfərbərlik, hərbi komissarınla mən çağırdılar və döyüşlərə qatıldım. Heç bir şey yox idi yaxın orada, yəni qrup qolun üstündə yatırdım. Ağdamda mən vəziyyətim pisləşdi, özümdən getdim və kanalımıza müraciət edən Sabirabad rayon sakini İmanqulu Əmanov bildirir ki, o 44 günlük vətən savaşında iştirak edib və hərbi hissədə qrup polisində yatdığı üçün onun səhhətində narahatlıq yaranıb. Şikayətçi deyir ki, bundan sonra onu xəstəxanaya və oradan isə hospitala aparıblar və orada ona böyrək çatışmamazlığı diaqnozu qoyulub. O qeyd edir ki, xəstəliyi hərbidə tapsa da həkimlər yalandan onun əvvəldən xəstə olduğunu yazıblar. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Sabirabad rayonunun Azıkən kəndində yaşayıram. Oktyabr ayında hərbi səfərbərlik, hərbi komissarlarla mən çağırdılar və döyüşlərə qatıldım. Birinci getdik Mingəçevirə. Mingəçevirdə kurs keçəndən sonra bizi göndərdilər Ağdama. Ağdamda yəni yatacaq yerimiz yox idi, yatdığımız yer qrupol idi. Hətta Mingəçevirin özündə də yəni yerlər yaxşı olsa da, yəni heç bir şey yox idi yatmağa da, yəni qrupolun üstündə yatırdıq. Orada Ağdamda mən vəziyyətim pisləşdi, özümdən getdim və gətirdilər Sarıcalarda hospitala, hospitaldan da məni göndərdilər Papalinə. Papalinə mənə böyrək çatışmamazlığı diaqnozu qoydular və həkimlər orada mənim xəbərim olmadan güya mən əvvəlcədən xəstəymiş kimiyəm yazıblar və xəstəliyimi əlaqələndirə bilməmişəm yazıblar. Amma halbuki ondan bir il qabaq 2019-cu ildə İran İslam Respublikasında oldum və orada bütün müayinələrdən keçdim, heç bir problem olmadığını söylədi mənə həkimlər. Mənim istədiyim odur, xalqımdan, hər kəsdən mənə kömək edin. Çox yerə müraciət elədim, heç kim köməkliyi eləmir. Yəni, mən bu xəstəliyi orada tapmışam. Mən döyüşçü kimi, yəni, heç yerdə köməkli olunmur. Xahiş edirəm, hər kəs mənə dəstək olsun, kömək olsun. Mən sağlamlığımı istəyirəm, başqa heç bir şey istəmirəm. Nə mülk, nə mal, nə maşın, heç bir şey. Sadəcə mənim sağlamlığımı geri qaytarsın. Vəssalam.